Buyurun, özünüzü təqdim edin. Adınız, familiyanız, ünvanınız. Gülüşov Talih Mədətoğlu. Laçın rayonunun Katosyan sakini. Hal-hazırda yaşayış yeri Şəki rayonunun məcburi yer Çələbxan qəsəbəsi. Məcburi köçkünlər. Şikayətinizi deyin, buyurun. Bizim şikayətimiz ondan bağlıdır ki, mən 1992-ci ildə Laçın rayonunun mayın 18 Laçın işğalı zamanı Laçırdan çıxarkən Fətələpəyə kəndi ərazisində 14 yaşında olarkən erməni xəyanətləri tərəfindən atamı və bacımı gözümün qarşısında erməni xəyanətləri qətlə yetirmiş, məni isə az yaşlı əsir götürmüşlər. Erməni işgəncəsi əsir götürüb Xankəndinə aparmışlar. Xankəndində erməni işgəncə nəticəsində öz sağlamlığım itmişəm, göz görmə qabiliyyəti bitib erməni görülmə nəticəsində. Ona 1-8-də erməni əsirində qalmışam. Əsirdən azad olmuşam, ancaq ona baxmayaraq mən öz sağlamlığımı itirmişəm. Bu qaldı ki, şikayətim ondan ibarətdir ki, indi Akif Səlimovun barəsindədir mənim şikayətim. Onunla bağlıdır ki, Akif Səlimov icra hakimiyyəti gələn gündən bu yana dəfələrlə mən müraciət eləmişəm ki, məni qəbul edin. Akif Səlimov mənə bir yana yanaşıb, məni qəbul etməyib. Və hətta bir dəvənlərim yardım göndərib, öz işçisi Aslan adlı şəxslə mən onu qəbul eləməmişəm. Ona görə qəbul etməmişəm ki, Akif Səlimov keçən illərim gəlib qəsəbədə, Yeni Şərəfxan qəsəbəsində klubda camaatla görüşdü. Camaata bildirdi ki, siz vətənpərvər olmaq üçün torpaqlarım işğal altındadır. Bəli, işğal altındadır. Biz hamımız vətənpərvəri olmalıyıq, uşaqlarımızın gələcəyi üçün bildirməliyik ki, erməni kimdir? Erməni bizim qəddar düşmənimizdir, onları yetirməliyik. İndi çox güman ki, bunu Akif Səlimov dedi, bildirdi ki, belədir məsələ. Siz uşaqlarınızı qoyun, Naxçıvanız ki, kursa oxusun, Heydəriyev adına kursa. Gələcək üçün torpaqlarım işğal altında qalsın. Bəs yaxşı, Akif Səlimov, bu torpaqlarımız azad olunsun, mən də aminəm. Biz də Allahdan istəyirik ki, günü-gündən istəyirik ki, dövlətimizə arxalanırıq ki, torpaqlarımız qalsın. Bəs yaxşı, sizin vətənpərvəriniz bundan ibarətdir ki, bizi gəlib görüşdünüz, bizi kimi insanların talihi ilə erməni işgəncəsinə məruz qalmış, şəhid ailəsinə qarşı, hələ bugünə kimi siz icra başçı gələndən deyin ki, bir dənə, bir mantıq dəyərində bunlara köməkliyimiz dəyir. Və yaxud hər fiziki baxımından, mənəvi baxımından heç bir köməkliyi dəyməyib. Sonradan mən yenə bir zəng gəlib bildirdim ki, Akif Səlimova bildirdim ki, onun işçisinə, icra aparatının işçisinə ki, Akif Səlimova deyin ki, bizi qəbul eləsin, xəstə adamıq, erməz, bizi kimi insanı qəbul eləməndə kimi qəbul eləyəcək? Bizə bir gün dedi ki, Akif Səlimov Bakıdadır ki, qaydanda sizi qəbul eləyəcək. Bizim düşünüm, mən Akif Səlimovdan çox narazıyam. Ona görə ki, o Laçın rayonu mən ona sakin demərəm, çünki mən də Laçınlıyam. Mən də o torpağı, mən də axırı göynüyürəm. Öz başıma mən gedib erməni əsirinə düşməmişəm. 14 yaşında olarkən erməni mənim yanımda öz valideynlərimi güllələyib. Akif Səlimovun belə mənə bir yana yanaşmağını icra hakimiyyəti olaraq. Biz problemimizi bir şəhid ailəsinə, hələ bir günə kimi desin ki, ona bir manat dəyərində dövlət ailədən yardımından köməkli gəlmişəm pullardan. Mən elə başa düşürəm ki, prezidentimiz bu pulu ayıranda bütün rayonlara ayrılan pulu, o cümlədən bizim Laçın rayonu icra başına da ayrılır. Bəs yaxşı, deyən yoxdur ki, pulları Akif Səlimov, hara eləyirsən pulları? Pullar hara gedir, məqsəd, hansı məqsədə xidmət edir? Və yaxud hansı bir kiməsə köməklikdə və yaxud da ki, bir kiminsə bir şəhid ailəsinin və yaxud bir xəstəsinin ya malikəsinə ya bir erməni əsirliyində məsələn qalmışam. Mən hələ bir günə kimi ondan bir köməklik görməmişəm, bir manat dəyərində olaraq. Sonra səhiyyə baradan çataq. Bizim Laçın rayonunun baş həkiminə zəng edirəm, telefon açmır. Yəni yalan vədlər verir, məni aldadır. Telefonu deməli onunla bağlıdır ki, bura bizim xəstəxanaya dərman verilmirdi keçənlərdən bir yana. Bildirdim, sonradan bir müddət verdi. Ona baxmayaraq, ora buranın işçilər də danır ki, bizə dərman gəlir. Ancaq mən elə başa düşürəm ki, yardım verilən dərmanlar gəlir ünvanına satılmış. Hara getsəm mənim üçün puldur. Deməli, bunun nə əsasında söhbət, ya bir də şəhid ailəsində söhbət edilməz və yaxud da ki, Ermənistan əsirində qayıtmışam, mənə məhfürmət, belə bir hürmət görmürəm. Mən buna bir yana qalım, çox belə təsvirlərləm ki, Ermənin bir gülləsi ilə mənə deyildi, öyle idim, nəyin gəlib belə şeylər görməyin belə insanların qarşısında. Mən prezidentimizə üstüb deyirəm ki, bildirirəm ki, cənab prezident, sən belə insanlara həmişə qayğınız olub. Bu göndərmiş Edəliyev tərəfindən də olubdur. Sizin özünüz də həmişə istəmişsiniz ki, bizim xalqımız yaxşı yaşayır. Amma buna baxmayaraq, o ətrafında olan insanlara, siz, o şimdi dövlət başçısı, icra hakimiyyəti təyin edən insanlar, onların da xidmət etdikləri bəlim olmalıdır ki, bunlar nəyə xidmət edir. Ancaq bunlar heç vaxt xalqa xidmət eləmir. Əl altında Azərbaycan deyir, ancaq gətirib ora qoyulur, heç bir əlində olan əsaslar deməli olmadan, deməli xalqı bizi kimi insanlara bir köməkliyi dəymir. Biz görməmişik yəni köməkliyi, Akif Səlimov. Qabaq məsələn Ramiz Cəbrayılovla danışaq. Ramiz Cəbrayılov icra hakimiyyəti gələndə Ramiz müəllim həmişə hər an bizi kimi insanlara, yəni o cümlədən nəinki bizim kimi insanlara, bütün insanlara onun hürməti dəymişdir. Mən həmişə gedəndə, mən ora gedərkən Ramiz Cəbrayılov məni növbədən kənar qəbul etmiş,
nə problemlərim varsa ondan maraqlanıb. Lazımi qədər köməkli yetmişdir. Ancaq Akif Səlimovdan mən bir dənə kömək deyən şey görməmişəm. Özüm də xəstəyəm, İrana getmişəm bu yay. Bakıda neçə yerlərdə malicələrdə olmuşam. Öz onun əsəriyyətini, yəni aidiyyəti qurumlara da səhiyyə işlərində müraciət eləmişəm. Heç birisinə yəni köməkdarlıq eləməyib. Bir dənə Səhiyyə Nazirinə getmişəm. Səhiyyə Naziri məni kabus doktor göndərib Respublikan xəstəxanasından malicə almışam. Ancaq ona baxmayaraq, o pulsuz olmağına baxmayaraq, pulsuz olduğuna görə mənə düzgün baxılmayıb. Məcburiyyət qarşısında qalıb, mən ona pul vermişəm həkimə. Bu həkimin adını da bilmirəm, ancaq atasının adını bilirəm. Atası da orada həkimişdir. Respublikan xəstəxanada. Deməli, bunun belə beganə olmağı bizim kimi insanlara, bizim kimi insanlar, əgər bir günlərim Azərbaycanın bu qədər, məsələn, şəhidi, bu qədər milli qəhrəmanı, bu qədər döyüşçüsü olmasa, heç vaxtı bizim müstəqilliyimiz də əldə ola bilməz. Belə insanlara beganə yanaşmağa, o cümlədən, bu, böyük bir rüsvayçılıqdır dövlətimizə qarşı. Böyük bir rüsvayçılıqdır. Səhər, məsələn, bu Akif Səlimovun tutaq ki, deyir ki, hərbi hazırlıq işləri görək, bütün torpaqlar işğal altındadır, getirsinlər, hərbi desteyli oxusunlar, mən də amin. O cümlədən mən də fikirləşdim, uşağımın birini qoyam ora. Amma bu Akif Səlimovun belə bir yana, bizi kimi insanlara, bir yana yana bu söhbətdən, yəni söhbət əsər əhəmiyyət qalmıyor. Akif Səlimovun bu ayırdığı pullar, dövlət ayırdığı pullar hara xərclədiyini, ona maraqlanmaq lazımdır ki, bu pulları hara eləyirsən. Bu səhiyyə ayrılan pullar, rüsvayçılıqdır. Bir boyda rayonun baş həkimi, Rauf həkim, telefonu açmamağına məni çox təcrübləndirir. Onun haqqında mən xahiş edirəm hüquq mühafizə orqanlarına, Respublika prokurorluğuna. Bütün araşdırsınlar, görün bu Rauf nə ilə məşğuldur, nə işlə məşğuldur ki, bunu gətirib qoyublar ora, onun düşüncəsiz nə deyə, onun hesabatlığına deyimmi, yoxsa nə deyimmi ki, o mənim telefonumu açmır, məni kimi insanlara hörmət qoymur. Mən xahiş edirəm ki, aidiyyəti qurumlar bunun haqqında tədbir görür, ölçü görsün. O cümlədən Akif Səlimovdan cənab prezidentimə xahiş edirəm ki, onun haqqında qəti ölçü görsün. Elə bizə icra hakimiyyəti lazım deyil. İstəmir elə icra. Və əgər mənə kimi insanlara ki, o hürmət etmirsə, xidmət etmirsə, köməkliyi dəymirsə, problemlə maraqlanmırsa, mən elə bir icra hakimiyyəti, yəni tanım, görmək istəmirəm, görməmək. Elə lazım deyil icra baxışı. Mənim dediyim bu.